Alhamdulillah wa salatu wa salamu ala rasulillah. Ashadu an la ilaha illallahu wahdahu la sharika lah. Wa ashadu anna muhammadan abduhu wa rasuluhu amma ba'd. İnşallah suallar götüreceği, hansı ki aslında uşaklar üçündü, büyüklerin de ihtiyacı var. Suallardan birincisi, Rabbin kimdir? Rabbim Allah'tır. Cevap, Rabbim Allah'tır. İkinci sual, Eyn Allah? Allah haradadır. Cevap, Allah semadadır. Yani yedi kat göydən de Allah Teala yuxarıdadır. Ve Kur'an'da buna çoxlu dəlillər var. Ve hadislerden de Muaviye İbni Hakem Es-Sulami radiyallahu anhunun hadisidir. Deyir ki, bir cariyem var idi, koyun otarırdı. Ve günlerin bir günü koyunlardan birini canavar yiyir. Ve deyir ki, ben de insanoğluyam. İnsanoğlunun gəzəbləndiyi ki, ben de gəzəbləndim. Ve ona bir şillə vurdum. Ve bu vardı Peygamber sallallahu aleyhi ve selleme sual verir. Yani ne edeyim? Yani onu azad edeyim mi? Ve Peygamber sallallahu aleyhi ve sellem deyir ki, onu benim yanıma getir. Ve ona sual verir. Deyir ki, ayn Allah, Allah haradadır. Ve cariye deyir ki, fissemâ, yani semadadır. Ve sonra soruşur ki, ben kimim? Deyir ki, sen Allah'ın Resulüsan. Ve Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, onu azad elə, o mümündür. Üçüncü sual, mə haqqullahi aləl ibad? Allah'ın qulları üzərində olan haqqı nədir? Cevab, yalnız Allah'a ibadet etmələri və Allah'a heç bir şeyi şərik qoşmamalarıdır. Bu hədisi tamamla. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən qalə radiyyitu billahi rabben. Sonra necə gəlir? Və bil İslami dinən və bi Muhammedin sallallahu aleyhi ve sellemə rasulən vacibət ləhul cənnə. Yəni kim bunu deyərsə, Allah'ın Rəbb olmasına razı qaldım. İslam'ın din olmasına ve Muhammed sallallahu aleyhi ve sellemin Resul olmasına razı kaldım deyerse cennet ona vacib olar. Beşinci sual. Yani Allah Teala bizi ne üçün yaradıb ve dəlili nədir? Cevab, Allah Teala bizi ona ibadet etmək üçün yaradıb ve bunun da dəlili Zariyat suresi 56. ayədir. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etmələri üçün yaratdım. Bizim üzərimizə düşən ən əzəmətli, ən böyük vacib nədir? Cavab, tövhiddir. Allah Teala'nı layiq olduğu işlərdə təkləşdirməkdir. Yedinci sual. Tövhidin neçə növü var? Tövhidin üç növü vardır. Rubbiyyət tövhidi, uluhiyyət tövhidi və həmçinin ad və sifətlər tövhidi. Tövhid kəlməsi nədir və mənası nədir? Tövhid kəlməsi lə iləhə illallah kəlməsidir. Mənası isə lə məbudə haqq. İllallah. Allah'dan başka ibadete hakkı olan məbud yoktur. Dokuzuncu sual, yani bu hadisi tamamla. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Mə min əhədin yeşhedü en la ilahe illallah ve enne Muhammeden Resulullah sıdqan min qalbihi illa harramahullahu alennar. Kim deyərse ki, şehadet getirirse ki, Allah'tan başka ibadet hakkı olan məbud yoktur.
Muhammed sallallahu aleyhi ve sellem Allah'ın Resuludur, elçisidir. Sadik kalpten bunu şehadet vererse Allah Teala cehennemi ona haram eder. 10. sual. Günahların en büyüğü hansıdır? En büyük günah Allah'a şerik koşmaktır. Şirk nedir? Allah'tan başkasını Allah'a beraber tutmaktır. Neçe yere bölünür? İki yere: büyük şirk, küçük şirk. Büyük şirk, Allah'a ait olan bir şeyi Allah'tan gerisine yönetmektir veyahut da ibadeti Allah'tan başkasına yönetmektir. Küçük şirk ise büyük şirke aparan sözler, emeller ve bir de niyetlerdir. Büyük şirke aparan sözler, emeller, niyetler küçük şirktir. Özlüğünde küçük şirktir ama büyük şirk de olabilir. Sözlerde şirke misal, insanın Allah'tan başkasına and içmesi. Emellerde şirke misal, aslan şeyler, yani göz muncuğu da üzerlikti. Ve bu kabilden olan her bir şey buraya aittir. Eğer bunları sebep tutarak asarsa, küçük şirk olur. Mesela deyirse ki, beni koruyan Allah'dır, bunlar ise sadece sebebdir. Olur küçük şirk. Eğer dese ki, yok bunlar özü koruyor, onda büyük şirk olur. Ama niyetlerde şirke misal ise riyadır. İnsanlar görsün diye, insanların görmesinden dolayı insanın ibadetini gözelleştirmesidir. Büyük şirkle küçük şirk arasında olan fark: büyük şirk bütün emelleri batıl edir. Büyük şirk bütün emelleri batıl edir. Delil Zümer suresi 65. ayedir. Allah Teala buyurur: وَلَقَدْ اُوحِيَ اِلَيْكَ وَاِلَى الَّذ۪ينَ مِنْ قَبْلِكَ لَاِنْ اَشْرَقْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Artık sana ve senden evvelkilere vehyolundu ki eğer Allah'a şerik koşsan bütün emellerin batil olar ve ziyana uğrayanlardan olarsan. Ama küçük şirk ise hansı emelde olupsa o emelin özünü batil edir. Məsələn, insan dünən sədəqə verdiği zaman ixlasla verib, amma bugün isə insanlar görsün, tərifləsin deyə. Dünənki qabuldur, bugünkü isə batildir. Və həmçinin böyük şirk əbədi cəhənnəmi qazandırır, kiçik şirk isə əbədi cəhənnəmi qazandırmır. Necə ki, Allah-u Teala Maidə surəsində buyurur: İnnəhu mən yüşrik billəhi فَقَدْ حَرَّمَ اللّٰهُ عَلَيْهِ الْجَنَّةِ وَمَأْوَاهُ النَّارِ وَمَا لِلظَّالِمِينَ مِنْ اَنْصَارِ Kim Allah'a şerik koşarsa Allah-u Teala onu, cenneti ona haram eder ve onun düşeceği yer cehennem olar ve zalimlerin hiçbir yardımcısı olmaz. Ve üçüncü ise fark olarak büyük şirk. İnsan büyük şirk üzerinde ölərsə bağışlanmır, amma kiçik şirk üzərində ölən haqqında isə ixtilaf vardır. Bağışlanmasa belə, yəni kiçik şirk sahibi əbədi deyildir. Yəni bunda ittifaq var, amma bağışlanmasında isə ixtilaf vardır. Yəni bu da onu bildirir ki, yəni şirkin nə qədər təhlükəli olmasını və həmçinin Allah Teala onu ən böyük zülm adlandırır. İnne şirke la zulmun azim. Həqiqətən şirk ən böyük zülmdür. Və hədisdə də gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Mən hələfə bi ğeyrillahi." Kim Allahdan başqasına and içərsə, bu hədisin ardı: "Faqad kəfərə au əşraka." Artıq küfr etmiş və yaxud Allaha şərik qoşmuşdur, Allahdan başqasına and içən. 13-cü sual. Allahdan başqa kimsə qeybi bilirmi? Və bunun dəlili nədir? Cavab: Allahdan başqa heç kəs qeybi bilmir. Və bunun da dəlili Nəml surəsi 65-ci ayədir. Qul lə ya'ləmu mən fissəməvəti vəl-ardil qaybə illallah.
De ki, göylerde ve yerde Allah'tan başka hiç kes gaybi bilmir. 14. sual. Meta tekunul amel makbulatan indallah. Ameller Allah katında ne vakit kabul olur? Ameller ne vakit kabul olur? Cevap: eğer Allah için olarsa, ihlasla yerine getirilerek sünneye muvafık olarsa kabul olur. İhlas olmayan amel kabul değildir. Ve hemçinin ihlas olarsa bile sünneye muvafık olmasa yine kabul değildir. Ve bunun da deliller çoktur. Onlardan biri İsra suresi 19. ayedir. Ve hemçinin Allah Teala ihlası emretmiştir. Fe'budillâhe muhlisan lehuddîn. Sen dini yalnız Allah'a ait ederek ibadet eyle. Elâ lillâhi dînul hâlis. Hâlis din Allah'a aittir. Yani Allah Teala'nın bizden istediği odur ki emeller hâlis olsun. Temiz olsun. Yani oraya hiç ne karışmasın. İnsanlar görsün, tərifləsin və digər məqsədlər, maraqlar ora qarışmasın. Əgər təmiz olmasa, xalis olmasa, o əməl qabul olmur. Və buradan da, yəni sələflərin də ən çox qorxduğu məsələ elə bu idi. Yəni insanın niyyətini bütün əməllərdə düzəltməsi. Və buradan da deyirlər ki, insan əməldən əvvəl nəfsini hesaba çəkməli, nəfsini yoxlamalı. Və onun da mərhələlərini qeyd edirlər və mərhələlərdən birincisi, yəni insan hər hansı bir əməl etmək istəyirsə, baxmalıdır ki, o əməl xeyirlidir, xeyirli deyil. Xeyirli deyilsə, etmir. Yox, əgər xeyirli əməldirsə, yenə dayanır. İkinci, baxır ona gücü çatır, çatmır. Gücü çatmırsa, yenə etmir. Yox, əgər gücü çatdığı bir əməldirsə, yenə dayanır. Üçüncü, yenə qəlbini yoxluyur. Və baxır ki, onu o əməli yerinə yetirməyə sövq edən, vadir edən nədir? Allah rizası yoxsa başqa maraqlar? Əgər başqa niyyətlər varsa, yenə etmir. Allah rizası olmadıqca. Ona görə deyilir ki, insanın hər etmək istədiyi əməl xeyirli olmaya bilər. Və yaxud da hər xeyirli olan əmələ də insanın gücü çatmaya bilər. Və hər gücü çatdığı əməl də Allah rizası üçün olmaya bilər. Və bununla da yanaşı, yəni sünnəyə müvafiq olmasıdır. Əgər sünnəyə müvafiq olmasa, yenə nə qədər ixlaslı olsa, əməl qabul deyildir. O vaxtı da bəzi insanlar Allahı sevdiklərini iddia edirdilər və Allah Teala onları yoxlamaq üçün imtihan ayəsi nazil edir. Əli İmran surəsi 31-ci ayə Allah Teala buyurur: "Qul in kuntum tuhibbunallaha fattabi'uni yuhibbukumullahu ve yaghfir lakum zunubakum." De ki, əgər siz Allahı sevirsinizsə, mənə tabi olun, onda Allah sizi sevər və günahlarınızı bağışlayar. Yəni ona görə bu ayə açıq-aydın bir tərəzidir. İnsanın Allah'a olan sevgisini yoxlayır. Əgər sevgisində doğrudursa, bidətlərdən, yeniliklərdən, sonradan dində ortaya çıxan əməllərdən uzaq olmalıdır. Yox, əgər insan bidətin içərisində olduğu halda Allaha sevgisini iddia edirsə, bu iddiasında insan bir növ yalançı sayılır. Çünki əsas sevməyi iddia etmək deyildir və əsas olan Allahın sevgisini qazanmaqdır və bu da onu bildirir ki, bu ayə Allahın sevgisini aparan yol tabiçilikdən keçir. 15-ci sual. Qur'anın 4-də 1-inə bərabər olan surə hansıdır? Cavab: Qur'anın 4-də 1-inə bərabər olan surə Əl-Kafirun surəsidir. Qul ya eyyuhəl kafirun la a'budu ma ta'budun və la entum abidun ma a'bud və la ana abidun ma abadtum və la entum abidun ma a'budu lakum dinukum və liyadin. 16-cı sual. Sənin peyğəmbərin kimdir? Cavab: Muhammed
sallallahu aleyhi ve sellem'dir. Muhammed Resulullah sözünün mənası nə deməkdir, nədir? Və ona qarşı bizim üzərimizə düşən vacib nədir? Muhammed Resulullah, yəni Allah Teala onu bütün bəşəriyyətə müjdə verən və qorxudan olaraq göndərmişdir. Və ona qarşı bizim üzərimizə düşən vacib olan onun əmrlərinə itaat etmək, onun verdiyi xəbərləri təsdiq etmək, yəni bu olduqca mühümdür. Əgər bir insan Peyğəmbər sallallahu aleyhi və səlləmin verdiyi xəbərləri təsdiq etmirsə, o insanın Muhammedun Resulullah şəhadətində problem yaranır. Ya xələl gətirmiş olur və yaxud da pozmuş olur. Əgər pozursa Muhammedun Resulullah, onun İslamından artıq nə qalır? Və həmçinin onun qadağan etdiyinə çəkinmək. Peyğəmbər sallallahu aleyhi və səlləmin qadağan etdiklərindən çəkinmək. Allah Resulü sallallahu aleyhi və səlləm hətta bu barədə də xəbər vermişdir. Deyir, insanlar vaxt gələcək, biri taxtında, kürsüsündə oturduğu halda mənim əmirlərimdən və yaxud da qadağalarımdan biri gələcək və deyəcəkdir ki, biz Quranda nə halal görürüksə, onu halallaşdırır və nə haram görürüksə, onu haramlaşdırırıq. Yəni, Quranda olanı qəbul edirik, başqasını qəbul etmirik. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni qiyamətdən əvvəl belə bir insanların üzə çıxacağını xəbər verib, qiyamətin əlamətlərindəndir. Yəni, belə insanlar da sözsüz ki, azmış və azdıran bir insanlar sayılır. Necə ki, Əvzai Rəhimullah deyərdi ki, sən insanlara hədis danışdığın zaman desə ki, bunu tərk elə, bizə Qurandan danış, fə'ləm ənnəhu dalun mudil və bil ki, o insan azmış və azdıran bir insandır. Azmış və özlüyündə zəlalətdədir və həmçində digərində azdıran bir insandır. Çünki insanın tək Quranla getməsi mümkün deyildir, sünnə olmadan. Çünki Quranın izahı sünnədədir. Zəkatın izahı sünnədədir, namazların həmçinin. İnsan əgər namazda xətalara yol verərsə, neçə səhv səcdə olmalıdır və yaxud da rükatın qaytarılması, bunlar Quranda yoxdur. Ona görə bir dəfə İmran ibn Hüseyn radiyallahu anhu hədis danışır və biri gəlir, deyir ki, bizə Qurandan danış və hirslənir. Ona görə bu onu bildirir ki, yəni sahabələr, yəni belə bir insanlara qarşı sərt olublar. Və hirslənir, deyir ki, yaxınlaş. Yaxınlaşandan sonra deyir ki, əgər deyir, sən və sənin kimiləri tək Qurana həvalə olunsaydınız, məğrib namazının, yəni axşam namazının 3 rəkat olduğunu, onun 2 rəkatının səsli və üçüncüsünün səssiz olduğunu hardan biləsiydiniz? Sən və sənin kimiləri tək Qurana həvalə olunsaydınız, Kəbənin ətrafında tavafın və həmçinin səylə və Səfa və Mərvə arasında səyin 7 dəfə olduğunu hardan biləsiydiniz? Yəni bunların izahı hamısı sünnədə gəlmişdir. Və həmçinin Muhammed Resulullah şəhadətini tələb etdiyi şeylərdən biri də Əllə yu'bədəllah illə bimə şəra. Allaha yalnız onun buyurduğu formada ibadət etməkdir. Allaha yalnız onun buyurduğu formada ibadət etməkdir. Yəni, yenə bu da onu bildirir ki, insan ibadətlərini, bidətlərə yol verirsə, o insanın Muhammed Resulullah şəhadətində xələl vardır. Çünki əgər insan söz verirsə, Əşhədu ənnə Muhammedən Resulullah deməsi, o deməkdir ki, mən söz verirəm ki, ya Rab, Muhammed sallallahu aleyhi və səlləmin buyurduğu formada sənə ibadət edəcəyəm. Buradan söz verir, amma sonra da bidətlərlə və yaxud da yeniliklərlə,
yəni ibadətlər edir, məsələn qəndillərdir və yaxud mevludlardır. Bunlar hamısı Peyğəmbər sallallahu aleyhi və səlləm etməyib və sahabələr etməyib və sonradan ortaya çıxan yeniliklər və bidətlər sayılır. Və buna görə də yəni Muhammed Resulullah şəhadətin tələb etdiyi əsaslardan biri də Allaha yalnız onun buyurduğu formada ibadət etməsidir. Peyğəmbər sallallahu aleyhi və səlləmin atasının və babasının adı nədir? Muhammed İbn Abdillah İbn Abdülmuttalib. Atasının adı Abdullah və babasının adı isə Abdülmuttalib olub. Bütün insanlardan daha çox kimi sevməliyik və bunun da dəlili nədir? Bütün insanlardan daha çox Allah Rasulü sallallahu aleyhi və səlləmi sevməli, bu vacibdir və bunun da dəlili Allah Rasulü sallallahu aleyhi və səlləmin sözüdür ki, لا يؤمن أحدكم حتى أكون أحب إليه من والده və والده və الناس أجمعين. Yəni sizdən biri iman gətirmiş olmaz. Məni öz valideynindən, evladından və bütün insanlardan daha çox sevmədikcə. 20-ci sual. Peyğəmbər sallallahu aleyhi və səlləm nə vaxt doğulmuş, hansı ölkədə doğulmuşdur? Cavab, Peyğəmbər sallallahu aleyhi və səlləm Fil ilində doğulub, Məkkə şəhərində. 21-ci sual. Allah Teala onu göndərdiyi zaman, Allah Rasulü sallallahu aleyhi və səlləmə peyğəmbərlik verildiyi zaman, neçə yaşı var idi? Cavab, onun 40 yaşı var idi. Yəni 40 yaşında Peyğəmbər sallallahu aleyhi və səlləmə peyğəmbərlik verilmişdir. 22-ci sual. Peyğəmbərlik verildikdən sonra Məkkədə hicrətdən əvvəl Peyğəmbər sallallahu aleyhi və səlləm neçə il yaşamışdır? Cavab, 13 il yaşamışdır. Məkkədə 13 il yaşayıb. 23-cü sual. İlə eynə həcərən nəbiyyü sallallahu aleyhi və səlləm? Peyğəmbər sallallahu aleyhi və səlləm hara hicrət etmişdir? Cavab, Mədinəyə. Mədinə ən-Nəbəviyyə. 24-cü sual. Peyğəmbər sallallahu aleyhi və səlləm hicrətdən sonra Mədinədə neçə il yaşamışdır? Cavab, 10 il yaşamışdır. 25-ci sual. Möminlərin anaları kimlərdir? Cavab, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri, həyat yoldaşları möminlərin analarıdır. 26-cı sual. Peyğəmbər sallallahu aleyhi və səlləm nə vaxt və harda vəfat etmişdir? Vəfat etdiyi zaman neçə yaşı var idi? Cavab, Peyğəmbər sallallahu aleyhi və səlləm hicrətin 10-cu ilində Mədinədə vəfat etmişdir. 63 yaşında. 27-ci sual. Bu hədisi tamamla. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən sallə aleyyə vahidətən. Kim mənə bir dəfə salavat edərsə, ardı necədir? Allah Teala ona 10 salavat edər. Salavat sözünün mənası nədir? Salavat işləndiyi yerinə görə mənası fərqlənir. Allahın salavatı daha yaxın məna nədir? Allahın salavatı deyildiyi zaman Allahın tərifidir. Bəzilər rəhmət demişlər, amma daha yaxın Buxarıda gələn rəvayətə görə Allahın salavatı, yəni Allahın tərifi deməkdir. Yəni kim Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirərsə, Allah Teala 10 dəfə o qulunu tərifləyir. Görə nə qədər böyük mükafat vardır. 28-ci sual. Dinin nədir?
Cevap, dinim İslam'dır. İslam sözünün mənası nədir? İslahi mənası Allaha tövhidlə təslim olmaq, itaətlə boyun əymək, şirk və əhlindən uzaq olmaqdır. İslam Allaha tövhidlə təslim olmaq, itaətlə boyun əymək, şirk və şirk əhlindən uzaq olmaqdır. 30-cu sual. İslamın dayaqları neçədir? Və dəlili nədir? İslamın dayaqları 5-dir. Və bunun da dəlili İbn Umar radiyallahu anhümədən gələn rəvayətdir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Buniyel İslamu la xamsin. İslam 5 dayaq üzərində qurulmuşdur. Şəhadətən la ilahe illallah və ənnə Muhammedən Resulullah. La ilahe illallah, Muhammedən Resulullah şəhadəti və iqami salah, namaz qılmaq və itai zəkə, zəkat vermək və həcc və həccə getmək və savmi Ramazan, Ramazan orucunu tutmaqdır. 31-ci sual. İslamın dayağı nədir? İslamın dayağı, dayaqlarından biri, ən əsas dayağı şəhadətdən sonra namazdır. Namazın tərifi nədir? Namaz xüsusi sözlər və əməllərlə, təkbirlə başlayıb, təslimlə qurtaran xüsusi söz və əməllərlə Allaha ibadət etməkdir. Deməli, namaz təkbirlə başlayıb, salamla qurtaran xüsusi söz və əməllərlə Allaha ibadət etməkdir. Sutqa ərzində müsəlmana neçə namaz vacibdir? Və hər namazın rəkatı neçədir? Sutqa ərzində 5 namaz vacibdir. Sübh namazı 2 rəkatdır. Zöhr günorta namazı 4 rəkatdır, əsr namazı 4 rəkat, məğrib namazı 3 rəkat və işə namazı da 4 rəkatdır. Namazın şərtləri hansılardır? Cavab, İslam. İkinci, ağıl. Yəni, dəliyə vacib deyil. Üçüncü, təmyiz. Təmyiz. Yəni, seçə bilməsi təqribən yaş baxımından 7, yəni bu yaşlara düşür. Yəni, vacib olmasa da namazın doğru, düzgün olması üçün şərtlərdən biri təmyiz olmasıdır. Sonra gəlir vaxtın daxil olması. Vaxt girməzdən əvvəl namaz qılınması qabul deyildir. 5-ci, necasətdən təmizlənmək. Necasət bura aiddir. Həm yerin, həm paltarın, həm də bədənin təmizlənməsidir. 6-cı, dəstəmazdır. 7-ci, övrət yerinin örtülməsidir. 8-ci, qibləyə yönəlmək və 9-cu isə niyyətdir. Dəstəmazın rükunları, dayaqları hansılardır? Üzü yumaq, məzməzə və istinşaqla, yəni ağza su vermək və həmçinin istinşaq buruna su verib çəkməklə. İkinci, əlləri dirsəklərlə birgə yumaqdır. Və üçüncü, başı məhs etməkdir qulaqlarla bərabər. Çünki hədisdə keçir ki, əl-udunəni minəl-ras. Qulaqlar başdandır, başa aiddir. Baş məhs edilərkən qulaqlar da məhs olunur və ayaqların dördüncü topuqlarla birgə yuyulmasıdır və həmçinin tərtib gətirilir, tərtibdə ixtilaf var. Yəni, əgər birdən tərtib pozularsa, bir çox alimlər tərtibi şərt olaraq gətirir və bir də müvalətdir. Müvalət. Yəni, başqa bir səbəblə dəstəmaz üzvlər arasında uzun bir məsafənin olmamasıdır. Və dəstəmaz əsnasında zəng gəlir, insan telefonu götürür, bir 10 dəqiqə danışır. Sonra davam edə bilərmi? Yox.
Ama daha yaxın olan isə tərtibdə, tərtib şərt deyildir. Çünki Abu Davudda gələn rivayətdə tərtibin pozulduğu formada Peyğəmbər sallallahu aleyhi ve səlləmin dəstəmaz alması gəlmişdi. Amma insan sözsüz ki, rəyət etməlidir. Birdən pozularsa tərtibi, yəni əlləri, yəni qolları üzdən əvvəl yuyarsa, yəni dəstəmaz inşallah ki, səhihdir. Deməli, onda dəstəmazdan əvvəl əllərin yuyulması müstəhəbdir. Dəstəmazdan əvvəl əllərin yuyulması bu rükunların içərisinə daxil deyildir. Və həmçinin burada bir məsələyə diqqət yetirməliyik. Əllərin dirsəklərlə birgə yuyulması. Yəni, çox vaxt görürsən ki, dəstəmazın əvvəlində insan əlini yuduğuna görə dəstəmaz alarkən dirsəkdən başlayır biləyə qədər və yaxud biləkdən dirsəyə qədər yuyur. Çünki əllərimi yumuşam. Bu düzgün deyildir. Yəni, dirsəklə bərabər barmaqlarını təxlil etməklə yanaşı əl də yuyulmalıdır. Deməli, əlləri yuyarkən dəstəmazda yol verilən xatalardan odur ki, insanların biləkdən dirsəyə qədər yuması. Deməli, əllər dirsəklə bərabər yuyulmalıdır. Barmaqlar, barmaqların arasında təxlil olunmalıdır. Həmçinin suallardan dəstəmazı pozan şeylər. İki yoldan xaric olan hər bir şey dəstəmazı demək olar ki, pozur. Burada əsas aiddir. Böyüldür. Havanın çıxmasıdır. Sonra yuxudur. İnsanın özündən getməsidir. Dəvə ətinin yeyilməsidir. Və bir də quslu vacib edən şeylər, quslu vacib edən şeylər dəstəmazı da pozur. Bu hədisi tamamla. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Mən tavadda və qal əşhədu an la iləhə illallahu vəhdəhu la şərikələ. Kim dəstəmaz alarsa, sonra bunu deyərsə, əşhədu an la iləhə illallahu vəhdəhu la şərikələ. Sonra və əşhədu ənnə Muhammədən abduhu və rasuluh deyərsə, onun üçün cənnətin 8 qapısı açılır və hansından istəsə daxil ola bilər. Namazda oxunması vacib olan Fatihə surəsi, rükuda namaz qılan insan nə deməlidir? Sübhanə Rabbiyəl Azim. Yəni, bəzi dəlillərə görə ən azı 3 dəfə deyilməlidir. Məşhur olan odur ki, insan bir dəfə deməsi kifayətdir. 3 dəfə sünnə belə məşhurdur, amma ən azı insan çalışmalıdır ki, ən azı Sübhanə Rabbiyəl Azim 3 dəfə desin və artıq istədiyi qədər deyə bilər. Və səcdədə də həmçinin Subhanə Rabbiyəl Ələ, ən azı 3 dəfə. Və iki səcdə arasında nə deyir? Rabbi qfirli, Rabbi qfirli və onu da çox deyə bilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin salamdan əvvəl sığındığı 4 şey nədir? Cavab: Allahümmə inni əudhu bikə min əzəbi cəhənnəm. Cəhənnəmin əzabından sığınardı. Və min əzəbil qabr, qəbir əzabından. Və min fitnətil məhyə vəl məmət, həyatın və ölümün fitnəsindən. Və min şərri fitnətil məsihid dəccəl və məsih dəccəlin fitnəsinin şərrindən. Sual, yəni bu hədisi tamamla. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: Mə min abdin muslimin yusalli lillahi kullə yəvmin thintəy aşrata rəqətən tatavvuan qeyrə faridatin. Hər hansı bir müsəlman gün ərzində fərzdən əlavə 12 rəkat namaz qılarsa, nə olar? İllə bənəllahu ləhu beytən fil cənnə, Allah-u Teala onun üçün cənnətdə ev tikər. Yəni, fərzdən əlavə 12 rəkat. Bunlar hansılardır? Bunlar sübhdən əvvəl 2 rəkat, zöhürdən əvvəl 4 rəkat, sonra 2 rəkat, məğribdən sonra 2 rəkat və işadan sonra 2 rəkatdır. Sual: Zəkatın tərifini söylə. Zəkat nədir? Hiyə haqqun vacibun fi məlin xas, li taifətin məxsusətin fi vaqtin məxsus.
xüsusi malda məxsus bir tayfa üçün, yəni insanlar üçün xüsusi bir vaxtda vacib olan haqqa zəkat deyilir. Deməli, xüsusi malda, yəni hər malda zəkat yoxdur. Və həmçinin xüsusi insanlara verilir, hər insana zəkat verilmir. 8 sinif var, Tövbə surəsi 60-cı ayədə keçir. Bir də fi vaqtin məxsus, məxsus bir vaxtda və o da nisaba çatdıqdan sonra qiymət siniflərində və yaxud ticarət malında ilin tamamında verilir. Amma taxıl məhsullarında isə insan biçdiyi gün verir. Və ətu haqqahu yəvmə həsadi. Onun haqqını, zəkatını biçdiyi gün verin. Orucun tərifini söylə. Huwa at-ta'abbud lillahi bil imsak anil mufattirat min tulu'il fajr ila ghurubi shamsi ma'an niyya. İnsanın fəcr doğandan, yəni sübh əzanı girəndən sonra gün batana dək orucu pozan şeylərdən çəkinməsidir. Yəni niyyətlə bu, yəni bəzən ola bilər insan aclıq yəni diyetə saxlayıb, bura aid deyil. Yəni, niyyətlə ibadət etməsidir. Niyyət olmalıdır ki, bu oruç sayılsın. Yoxsa sadəcə aclıq ola bilər. Bu hədisi tamamla. Mən samə Ramazanə. Kim Ramazan orucunu tutarsa, ardı necədir? İmənən və ihtisabən. İnanaraq, fərziyyətinə inanaraq və savabını umaraq. Başqa məqsədə görə yox. Savabını Allahdan umaraq, yəni yenə arıqlasın deyə yox, başqa məqsədlər olmamalıdır. Savabını Allahdan umaraq tutarsa, keçmiş günahları bağışlanar. Həmçinin suallardan həccin tərifini söylə. Həcc nədir? Huvə təəbbüdillahi tealə bi qasdı beytil haram li əməli məxsusə fi zəməni məxsus. Xüsusi bir vaxtda, xüsusi əməllərlə Allahın evinə yönələrək ibadət, Allaha ibadət etməkdir. Deməli, ümrə ilin hər hansı bir vaxtında, hər hansı bir gündə olur, amma həcc isə müəyyən aylardadır. Əl-həccü əşhurun məlumət. Həcc bilinən bəlli aylardadır. Hansı aylardır həcc ayları? Şəvval. Sonra, Şəvvaldan sonra nə gəlir? Zulqa'da. Və bir də Zülhiccənin 10-u, 10-una kimi. Həcc ayları bunlar, Ramazandan sonra başlayır. Şəvval, Zülqa'də və bir də Zülhiccənin, çünki Zülhiccənin 10-u artıq bayram günüdür. Bu hədisi tamamla, Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, mən həccə fələm yarfut və ləm yafsuq. Kim həcc edərsə, rafas etməzsə, yəni, qadınlara yaxınlıq və yaxud qadınlara bağlı söhbətlər etməzsə və fasiqlik etməzsə, racaqəyə umələdət ummu, anasından doğulduğu kimi qayıda, yəni təmizlənmiş halda. Sual, imanın dayaqları hansılardır? İmanın dayaqları Allaha, mələklərinə, kitablarını, rəsullarına, qiyamət gününə qədərin, xeyrinin və şərrinin Allahdan olmasına iman gətirməkdir. Mələklərdən üçünün adını qeyd elə. Cibril, yəni Cibrail aleyhissalam və Mikail aleyhissalam və bir də İsrafil aleyhissalamdır. Allahın kitablarını zikr elə və bu kitablar kimə nazil olmuşdur? Birinci, Tevrat. Tevrat, Musa aleyhissalam nazil olmuşdur. İncil, İsa aleyhissalama, Zabur, Davud aleyhissalama və həmçinin səhifələr nazil olub, İbrahim və Musa aleyhissaləmə və bir də Quran Muhammed sallallahu aleyhi və səlləmə nazil olmuşdur. Qətiyyət sahibi olan rəsullar kimlərdir? Yalnız ki, ulul əzm adlandırılır. Nuh aleyhissalam, İbrahim aleyhissalam, Musa aleyhissalam, İsa aleyhissalam və bir də Muhammed aleyhissaləmdir. Sual, qiyamət nə vaxt qopacaq və dəlli nədir? Cavab, onun elmi Allah qatındadır, heç kəs onu bilmir. Və bunun da dəlli Loğman surəsi 34-cü ayədir. İnnallah indəhu ilmus səə.
Saatın elmi, qiyamətin vaxtını bilmək Allah qatında da Allaha aiddir. Sual, kəramət diyarı nədir və qapılarının sayı neçədir? Kəramət diyarı cənnətdir və qapılarının sayı neçədir? 8-dir. Cənnətdə ən böyük nimət hansıdır? Ha? Cavab Allahı görməkdir. Allah nəsib eləsin hər birimizə. Cənnətdə ən böyük nimət Allahın cəmalını tamaşa etməkdir. Və insanları ən çox cənnətə daxil edən əməl hansıdır? Cavab təqvallah və husnul xuluq. Allahdan qorxmaq, təqvalı olmaq və gözəl əxlaqdır. İnsanlar ən çox cənnətə daxil edən xislət, əməl, təqvallah və gözəl əxlaqdır. Əzab diyarı hansıdır və qapılarının sayı neçədir? Əzab diyarı cəhənnəmdir, qapılarının sayı isə 7-dir. Cənnətin 8, cəhənnəmi isə 7-dir. Sual, ihsan nədir? İhsan, ən tə'budallaha kəənnəkə tarah. Allahı görürmüş kimi ibadət etməkdir. Fə illəm təkun tarahu, fə innəhu yaraq. Görməsən də o səni görür. Yəni, Allahın nəzarətində özünü hiss edərək ibadət etməyindir. İnsanlar içərisində ən çox yaxşılığa layiq olan kimdir? Ata, ana və atadır, valideyndir. Cavab, insanlar içərisində yaxşılığa layiq olan, ən çox yaxşılığa, ihsana layiq olan ana və atadır. Valideynlər üçün dua etmək istədiyin zaman nə deyirsən? Cavab, Rabbi ğfirli və li valideyyə və rəhəmhümə kəmə rabbəyəni sağira. Yəni, Qurandan ayələrdən götürən dualardır. Ey Rəbbim, məni və valideynlərim bağışla və onlara rəhm et, necə ki, onlar məni balacalıqda tərbiyə ediblər, böyüdüblər. Hələlik onunla kifayətlənir. Və sallallahu aleyhi və Muhammed və alə əlihi və sahbihi və sələm.